Salam kanalımızın izleyiciləri. Bugün əli sizə Zabrat 1 qəsəbəsində 2 sot torpağın içində 3 otaqlı həyət evini təqdim edirəm. Ev 2 sot torpağın içində tikilib. Həyətinə 2 maşın rahat daxil ola bilir. Həyətində ağaclar var. Güllər var. Görürsünüz nə gözəl çıxıb güllər. Baxın bir dənə gülün gözəlliyinə. Tut ağacıdır həyətində. Hamısı da yetişib. Ev yerdən kürsülüdür. Qoşadaşdan tikilib. Yaşayış sahəsi 100 kvadratdır. Suyu, işığı, qazı daimidir. Kombi sistemi var. Kanalizasiya sistemi mərkəzidir. ...307 nömrəli məktəbə yaxındır. Ev yerdən deyil. Baxın, buradan belə görünüşü var. Amma yerdən deyil. Pləkan içərdəndir. Görürsünüz. Pləkan içərdəndir. Bura evin koridorudur. Bura evin zalıdır. Bura evin birinci yataq otaqçısıdır. Bu evin ikinci yataq otağısıdır. Bu evin mətbəxidir. Burada evin hamam tuvaletidir. Ev giryaşı evdir. Qiyməti 45 min manatdır. Real alıcıya qiymətdə indirim ediləcək.